from political segment of Armenian. Azərbaycan tarixini silmək istəyənlər belə öyrədilib ki, güya onlar qəhrəmandırlar, əslində isə cinayətkarlardır. Azərbaycanlıları qətlə yetirən, soyqırım törədən, Şaumyan və digərləri başqa misallar var. Beləliklə biz istəyirik ki, gənc nəsil Zəngəzurun tarixi Azərbaycan ərazisi olmasını bilsin. Kanal 13 Telegraf.com-a istinadən xəbər verir ki, bu fikri Azərbaycan Prezidenti İlham Əliyev Adam Universitetində keçirilən Cənubi Qafqaza yeni baxış, münaqişədən sonra İnkişaf və Əməkdaşlıq adlı konferansda çıxışında söyləyib. Zəngəzurun qədim Azərbaycan ərazisi olduğunu vurğulayan Prezident İlham Əliyev deyib, Zəngəzur 1920-ci ildə 101 il bundan öncə Ermənistana verilib. Ondan əvvəl bu ərazi bizə məxsus idi. Mən Göyçə deyərkən onlar hazırda Sevan gölü adlandırırlar. Bu bir həqiqətdir. 20-ci əsrin əvvəllərindəki xəritəyə baxmaq kifayətdir. Siz oraya baxarkən Sevan görməyəcəksiniz. Siz orada Göyçəni görəcəksiniz. İravanla bağlı da eyni məsələdir. Onlar İravanın tarixi hissəsini dağıdıblar. Bu aydın faktdır. Mənim əcdadlarım daxil olmaqla Azərbaycanlılar orada yaşayıblar. Dövlət başçısı qeyd edib ki, bu faktdır. Lakin bu o demək deyil ki, bizim ərazi iddialarımız var. Mən demişəm, bəli, biz oraya qayıdacağıq. Mən deməmişəm ki, biz oraya tankla qayıdacağıq. Mən demişəm, biz qayıdacağıq. Bu o deməkdir ki, niyə də yox? Əgər biz Zəngəzur dəhlizinə qayıdırıqsa, əgər biz bu yolu istifadə ediriksə, niyə də biz İravana qayıtmayaq? Zaman gələcək, biz bunu edəcəyik. Mən mövqeyimi təqdim edirəm, deyə Prezident bildirib.